Değerli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi, hər vaxtınız xeyirli, uğurlu olsun deyirəm. Gözəl bir bağımızı sizlərə təqdim edəcək, Balakənd rayonunun Qaracabini adlandırılan ərazisində yerləşir. Ümumi sahəsi 1 hektardan ibarətdir. Qeyd edim ki, 66 sod ümumi sahəyə malikdir, yəni faktiki sahə isə 1 hektardır. Cəmi 10.000 manata sahibi tərəfindən təklif olunur. İndi sizlərə həmən fındıq bağının video görüntüsünü təqdim edəcəm. Bəyəndiyiniz təqdirdə ekrandakı nömrələri yığmağı unutmayın. Onda nəzərinizə çatdırım ki, yeni cavan bağdır dostlar, yəni yeni salınmış bir bağdır. Təxmini olaraq 6 il, 7 il qabağa salınmış bir bağdır. İl ərzində də yaxşı gəlir əldə etmək olur. Keçid alaq, videoya baxaq, qeyd etdiyim kimi. Bəyənərsinizsə, AK qrup şirkəti ilə əlaqə saxlayın. Video baxaq.